Maneviyat ürəyin ağlıdır deyiblər. İnsanı insan edən onun tək ağlı deyil, mənəvi qadağalar və əxlaqi sədlərdir. Lakin bu sədlər özü də vaxt aşırı ağıl süzgəcindən keçməlidir ki, insanın ruhunda bir könül yaratsın. O könül ki, o Allah evidir. Mənəviyyat dedikdə, insanın və cəmiyyətin mənəvi dəyərləri və ənənələri, dini baxışları, vətənpərvərliyi və eyni zamanda qeyri-maddi mədəniyyətə münasibəti başa düşülür.